Taz gene onun verdiği golle bu. Bunlar nereden aldı? Aa, da görürsün. Super damazlıqlar deyə baxın sən. Dövlət verir. Allah dövlətimizi qorusun. Allah canı. Havay verib özdə baxır. Am başını övrəz yazdırmasa. 10 gör sən aparır bu. 2 saat 2 dolsan. Cəlilabad mal bazarıdır, heyvan bazarı. Özünə məşğulluq gətirib. Ölü qoyunları. Bax, əsl baş prokurorluğun işi burdadır. DTX'nin işi buradadır. Haqqı yeyilən məzun kəsir. Denava, sevinc içində də ay demir ki, bunu aparırsınız, dəriyə tökməyə aparırsınız. Dərə sümü idi, dərə sümü. Bax, çaya yolu örüşüb, məhv eləmək aparırsınız. Buna yem vermək heyifdir. Yürüyüz. Təşəkkür edəm də. Kömələr olsun. Kardeş razısın sen? Allah razı olsun. Sağ ol. Yani bu neçə baş heyvan verildi sana? 20 koyun, bir tane qoç verildi. Allah evzü versin. Allah İnşallah artırasız gelenin 40 tane olar bu. İnşallah. İnşallah. Hadi bu. Allah fikrim bu koyunlar kardeş. Heç kafaya koylası koyundu. Hamd olsun Allah. Abla bunu 5000 manata. Bu 5000'li koyun var burada. Koyun adına terkir koyun. Belə haqsızlıq olmaz. Mən haqsızlıq oynamaq istəmirəm. Verməsinlər mənə. Növbəti kimdir? Qardaş pul da versən. Ay də də. 50 manat axırda. Şor oldu. Hay! Hay! Gəl zəng gəlir. Ama Allah xeyir versin. Nəsil damazlıq qoyunlardır. Ay da da. Ay maşallah. Ay maşallah. Ay maşallah. Hadi buna boyda qoyunlar. Lan. Boyda qoyunlar da da bunlar. Gel de ha. Kes piyana. Qoyun qoyun bunu. Beş tane var. Bu ikisini çıkar da lan. Yoldaşlar, bundan sonra bir tane hanımımız var. İcazə verin hanımı yola salaq. Hanım istə dayanmasın. Bax bu baba. Sən can 10 dəfə qaytarırsan indi mənə versin. Adam 10 dəfə qaytarır. Şey var. Şey var. Həmdə kim aralıdır? Dişsiz damaq qaytar. Ha dişini de kaytarsın, ben tamam onu da kaytarsın. Valla dişi yok, bak bu öncüde dişi yok. Dişi var, dişi var. Dişi var onun. Bunu ağır, getiresiz mi? Haydi abla, ele eylem ya. Dişi var, benim doğru efendim. Allah hayırlısı versin. Allah hayırlısı versin. Görsen, havai heyvan. Harada Cəlilabadda, havai heyvan, harada məşğulluqda. Hava heyvan, harada özünə məşğulluqda. Bizim dövlətdə. Sağ olsunlar. Verirlər, sağ olsunlar. Yeməz, öy ömrümüzün axırına candası eləyər, yeməz. Yeməz, inşallah. İndi gələn 40 dənə olar inşallah bunlar. Ölməsələr, ölməsələr. Sizin gözünüz nə su içir, aqsaqqal kimi nə görürsünüz? Mən heç öz protezimi dəyişəlmirəm, vaxtı keçib. Onlara nə tər protez düzəldəcəm, onu bilmirəm. Akşam bakar mısın? Hadi ne? Hadi ne? Yok ben at futbolları getirdim. Gece kadar sen alan dörsen, sen alan dörsen. Sen... Evet. Bak, bir de savunuzun içine değişti.